binada olunan qurbanadır. O zəvvarlar ki, hacılar ki gedirlər, orada onlara vacibdir. Amma bizim üçün, yəni həcc mərasimində olmayan şəxslər, misal üçün bəndəki misalı çəkək, bizim kimi olan insanlara isə müstəhəbdir kəsmək. Amma vacib olan şəraiti budur ki, dəvə, qoyun, inək, öküz, keçi, bu heyvanlardan, iri boynuzlu və yaxud kiçik boynuzlu heyvanlardan kəsmək olar. Şəraiti də budur ki, dəvə misal üçün 5 yaşından keçməlidir. 6 yaşına, yəni daxil olan vaxtı olmalıdır. İnək, keçi misal üçün 2 yaşında olmalıdır. Qoyun yaxşıdır ki, qoç yaxşıdır ki, 7 ay tamam olsun, 8-ci aya keçən vaxtı qurbanlıq heyvan kimi istifadə olunsun. Əsas odur ki, burada əsas məsələ bunların, yəni belə deyək, yaşından əlavə odur ki, heyvan özü salim olmalıdır.